Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'deki dəhşətli zəlzələdən 87 saat sonra dağıntılar altından çıxarılan Kadir adlı gənc fanatı olduğu Galatasaray klubunun Argentinalı futbolcusu Mauro Icardi'ye mesaj göndərib. İqaz Türk mətbuatına istinadən xəbər verir ki, xəstəxanaya yerləşdirilən Kadir Icardi'nin qələbə sevincini ifadə edən hərəkəti təkrarlayaraq ona səndən forma istəyirəm mesajını yollayıb. Ulduz futbolcunun da ona cavabı gecikməyib. Icardi şəxsi Instagram səhifəsində Kadir'in fotosunu paylaşaraq bu sözləri yazıb. Balaca Kadir, ümid edirəm, yaxın zamanda görüşərik. Beləliklə də sənə formanı hədiyə edə və möhkəm sarıla bilərəm.